Hər kəsi salamlayıram. Hər kəsin günü xeyirli, uğurlu olsun. Mənim YouTube səhifəmdə və Instagram səhifələrimdə mənə verilən suallar var. Onları cavablandırmaq istəyirəm. Düzdür, cavablandırmışam. Çox adamlar üçün maraqlı olacağını bilə-bilə istəyirəm ki, cavablandırım, onlar da bilsinlər. Demək, leasing barəsində mənə sual verirlər ki, bəs məndə filan model maşındır, onu leasing salmağa mümkündürmü? Ya filan barəsində, yəni çəkdiyim videolar barəsində, video barəsində, orada video çəkmişəm leasing barəsində. Demək, avtomobilimi leasing salmaq istəyirsinizsə, leasingdə hökmən ilkin ödəniş vermək lazımdır. Yəni belə deyək də, avtomobil almaq istəyirsinizsə, onu leasing şirkətinə salmaq istəyirsinizsə, məsələn maşının dəyəri 12 min manatdırsa, siz onu leasingə sala bilirsiniz. 40%, 30% ödəməklə, qalan aylıq şərtlərlə bölməklə. Məsəl üçün hər maşında leasingə salınmır. Əsasən üstünlüklər verilir, leasing şirkətlərində üstünlüklər verilir. Toyota Prius, Daiwa Sentra, Ravon X3, Ravon Nexia X3 və bir iki maşınları çıxma şərtində. Yəni mənim maşınım var, Çeşkada bu leasingə salın, belə bir söhbəti eləmək olmaz. Çünki o maşını heç kim leasingə götürmür. Sonra sual verirlər, məndə Toyota Prius 20 Kuzadır, yağ yiyir, onun qarşısını necə almaq lazımdır? Yəni, motor açılandan sonra bilinir əslində yağ yeməyin qarşısını necə almaq lazımdır? Yəni, 5000-ə yarım litr, yarım litrdən biraz çox girsə bu standartdır. Yəni, elə də bir qorxunc vəziyyətdə deyil, amma yağ yiyir. Motor açılandan sonra məsləhət olunur ki, baxılsın, deyilsin ki, nəyə görə yiyir. Ola bilsin, kolçulardan yiyir, ola bilsin, başqa bir nədənsə bir problem var. Hökmən motor açılandan sonra bilinir. Motoru yığdırmaq neçəyə başa gəlir? Demək, siz öz motorunuzu verirsiniz, usta yığır, o hardasa 1000-1500 arasına başa gəlir. Amma sual verirsiniz ki, bəs mən təzə motor almaq istəyirəm. Təzə motor yoxdur təbii ki, amma ala bilərsiniz üstdən çıxma və ya Amerikadan gəlmə və ya ala bilərsiniz Yaponka. Öz motorunuzu verirsiniz, öz motorunuzun üstündə və 800 manat da verirsiniz, 800 manat qarşılığında satırlar. Yəni belə deyək, motor alırsınız ustalardan hazır vəziyyətdə, öz motorunuzu vermək şərtində 800 manatdır. Təbii ki, bez nömrəli motorlardan söhbət edirəm. Yəni bez nömrəli tex pasportda olan maşın nömrəli maşını motoru verirsiniz, onu tezən götürürlər. Əlbəttə ki, o olmaz, çünki motorun üstündə nömrə var. Bu hökmən şəkildə texniki baxışdan keçəndə yoxlanılır. Sonra sual verirlər ki, Toyota Prius 20 Kuzanın neçə bataryakası var? 28 bataryakası var. Bataryakalardan yenə sual verdilər ki, xərəb olanda 1-2 sürmək olur. Bəli, 1-2 xərəb olanda başın qoyanda sürmək olur. Sadəcə nida işığı yanır, xəbərdar eləyir ki, batareka xərəbdir, onu dəyişmək lazımdır. Onu hökmən şəkildə dəyişmək lazımdır. Yəni, elə sürmək olanda vurub digərlərinə xərəb eləyir. Karopkan yağını çalışın, 85 minlə dəyişin. Karopkan yağını soruşdular qiyməti 70-90 manat arasıdır. Mən May Auto Servisdə dəyişirəm. Çox razıyam o servisdən. Yəni material baxımından, ehtiyac hissələri baxımından da çox keyfiyyətlidir. Sonra sual verirlər ki, maşına nə yağı, neçəlik yağ tökürlər? Yağ məncə elə nə qədər tanınmış firma olsa o qədər yaxşıdır, nə qədər qiyməti baha olsa o qədər keyfiyyəti yaxşıdır. Yəni mən 5-30 tökürəm. Toyota Prius 20 Kuzulara belə deyək də 5-30 tökürlər standart. 5-30 yağ gedir. 3 litr 800 qram gedir də belə deyək. 4 litrə qədər. Sonra sual verirlər ki, Toyota Prius 20 Kuzan sveçaları neçədir? Alışma şamları neçədir? Valla alışma şamları hər cür qiymətə var. 10 manata, 12 manata, 7 manata, 9 manata, 13 manata. Çalışın sveçaları dəyişirsinizsə, alışma şamları. Sveçaların
üstünde iridium yazılsın. İridium. Toyota karafkasında olur. 20-23 manat da o orijinaldır. İridium yazılır. İridium yazılır. Onlar daha keyfiyyatlı olur. Daha yaxşı olur. Daha belə deyək də uzun müddətli olur. Sonra sual verirlər ki, hava filtreleri neçə vaxtında yaşılmalıdır. İmkan çatırsa hər yağ dəyişəndə dəyişin. Elə də bahalı şey deyil. Çox yerlərdə 7 manat, 10 manat, standart 15 manat olur. Yəni 10-15 manat arası dəyişir. Sonra sual verirlər ki, kondisionerin salonuna vurulan filtri harda olur maşının? Yan tərəfdə, sağ tərəfdə bardaçok var. Bardaçokun aşağı hissəsində olur. Mən sizə göstərim. Aşağı hissəsində. Görürsünüz burada pasajır tərəfdə, yəni sərnişin oturan tərəfdə, sağ tərəfdə, alt tərəfdə olur. Alt bardaçok açırsınız, bardaçoku çıxarırsınız. Bardaçokun içində o görəsiz orada şpilka var, orada olur. Sonra mənə sual verirlər ki, Toyota Prius 20 Kuzan qabaq işıqları, yəni işıqlı lampıçkaları, uzağa yaxına vuran lampıçkaları neçə olur? Yaxşısı Osram firmasıdır. Mən Osram firması alıram My Auto Service-dən 8 manatadır. H4 lampıçkası gedir. H4 lampıçkası gedir. H4 lampıçkası gedir. Lampıçkanı da belə deyək də hər yandan almağın məsləhətini bilmirəm. Çünki nəyə görə bu hər yandan alırsınız, bilmirsiniz keyfiyyəti nədir. Allah eləməsin sonra əriyir. Sonra maşın pajarca da mənə gəlir. Nəsə bir problemlər ola bilər. Yəni ona görə məsləhət bilirəm ki, tanıdığınız firma bir də orijinal bir şey alıb. Orijinal bir şey alsaz daha keyfiyyətli olar. Sonra sual verirlər, nakladkalar neçədir? Nakladkalar 20-25-30 manatdır. Firma baxımından nakladkaları, yəni məsləhət bildiyim bir firma yoxdur. Elə yaxşısın, bahalısını alsaz daha keyfiyyətli olar. Arxa nakladkaları soruşurlar. Arxa nakladkaları 30-35, 40-45, 70 manata qədər dəyişən qiymətlər nə olur? Yenə də hansı firma olduğunu deyə deməyəcəm. Yəni çünki hansı firma olsa fərqi yoxdur. Yəni Toyota-ya aid olan hər bir şeylər çox keyfiyyətli, çox sərfəli olur. Sonra bir izləyici sual verir ki, zapçaq baxımından qapılar neçədir? Qapıların sağ-sol fərqi var. Qapılar hər cür qiyməti var. Təzə qapı 170-160 manatdır. Təzə qapı yoxdur, yəni belə deyək, üzüklər var. Amma işlənmiş qapı alsaz, yəni məsləhət odur ki, işlənmiş qapı almaq, orijinal üstündə Vinco-da olmuş qapı almaq daha məsləhətdir. Çünki orijinal qapı daha keyfiyyətli, daha ağır, daha dözümlü olur. İşlənmiş qapı siz alsaz, standart qiymət belə deyək də, var 10 manatdan 200 manatı, yəni 10 manatı ucaq əzimci olur. 170, 160, 140, 130, 100, 100 belə qiymətlər dəyişir. Amma bu yaxında biz bir tanış adam üçün aldıq. Hadisa gəldi, 140 manata metalik rəng, gümüş rəngi oldu. Sonra sual verirlər ki, məsələn, mənim qapım dəyişilməlidir. Məndə bir qapı var, üstün qapıda knopka var da, ruçkada knopka var, sentral nizamokun knopkası. Məndə bu maşında var, aldığım qapıda yoxdur. Siz ruçkanı dəyişə bilərsiniz, ruçkanı dəyişməklə də baxıb birlikdə bütün qapının içinin sistemini dəyişməlisiniz ki, o dəyişilsin. Sonra məndən sual verirlər ki, ən əsas maraqlı olan mənə sual odur ki, sual verirlər ki, salondakı, yəni bu monitor var. Bu monitoru 7 düymə ilə dəyişmək, əvəz eləmək olar. Əvəz eləmək olar təbii ki, amma o düymələr yenə olaraq işləməyəcək. Lütfi məsləhət olaraq elə 4-dürsə 4 düymə qalsın, 7 düymə ilə əvəz eləsəz o 4 düymədə avtomobildə 7 düymə işləməyəcək. Yəni onun öz nastroykası var, bunun öz nastroykası var. Siz gərək monitorun azından birlikdə dəyişsəz, hə, onda işləyəcək, amma belə sırf düymələrin. Sonra sual verirlər, bu monitorlar neçədir? Bu monitorun qiyməti 150 manatdan 200 manata qədərdir.
Yani ustalarda da var, Azerbaycan'da da var, yani satışta var, tapa bilirsiniz. Sonra çoxlarına maraqlı olan bir sual deyim sizə. Bu demək şitin böyründə plasmas var, bunu görürsünüz də, bu plasmas. Məndən bu plasmasları soruşurlar ki, qardaş, bəs bu plasmaslar, bu gördüyünüz plasmas soruşurlar ki, bəs bu plasmaslar necə? Bu plasmaslar 25 manatdır. 25 manatdır, amma plasması alanda diqqət edin. Yaponka ilə Amerikankanın plasmasları bir-birinə getmir. Maşında Amerikanka isə Yaponka alsaz getməyəcək. Kimsə də hansısa bir usta deyər ki, gedir filan şey, yox. Getmək söhbəti qəti, yəni yoxdur da, yəni bu getməyəcək. Sonra bu Aerobox-u soruşurlar məndən. Aerobox 100 manatdan 200 manata qədərdir. Yəni niyə qədər? Firma söhbəti dəyişik olaraq yoxdur, sadəcə olaraq hər dükkanın satdığı qiyməti deyirəm, standart ortalama qiymət deyirəm ki, yəni 100 manatdan 200 manata da gəlir. 150-yə də tapa bilərsiniz, 160-yə də tapa bilərsiniz, 170-yə də. Bugünlük videom bu qədər. Suallarınızı verə bilərsiniz. Nə suallar varsa verin. Sualı çalışacağım, hökmən şəkildə cavablandırım. Kimə nə maraqlıdırsa, hansı suallar maraqlıdırsa cavablandıracağım və o sualını versinlər. İnşallah növbəti videolarımda, yəni tez bir zamanda ustalarla görüşəcəm, ustalarla danışacağım və bir gün bir ustada zapsasların qiymətini sizə mən tam şəkildə izah edəcəm. Bir gün bir ustada satılan zapsasların qiymətini deyəcəm. İnşallah növbəti videolarımızda mənə dəstək olsanız, abunə olsanız görəcəksiniz ki, hansı ustalarda hansı qiymətlər və əl haqları neçə yeri. Minnətdaram ki, məni izləyirsiniz. Çox sağ olun ki, kanalıma abunəsiniz. Təşəkkür edirəm hər kəsə bir-bir şəxsən ki, mənim kanalıma abunə olursunuz. Çox sağ olun.